Müharibədən dərhal sonra Qarabağın işğaldan azad edilmiş ərazilərində təmir bərpa işlərinə start verildi. Azad olunan şəhər və rayonların bərpasına milyonlarla manat vəsait ayrılıb. Məsələn, Füzuli Şuşa yolunun layihələndirilməsi və tikilməsi üçün ilkin olaraq 50 milyon manat nəzərdə tutulub. Xarı Bülbül Musiqi Festivalında çıxış edən İlham Əliyev Şuşada yeni məscid kompleksinin tikiləcəyini deyib. İlham Əliyev layihənin deyə müəllifinin öz olduğunu bildirib. Prezident hələ ilin əvvəlində Şuşadakı təmir bərpa işlərinə nəzarət ediləcəyini və Şuşalıların da fikirlərinin öyrəniləcəyini demişdi. Mən sadəcə olaraq öz fikirlərimi bölüşürəm, amma necə olacaq? Onu mütəxəssislər deyəcək. Memarlar, tarixçilər, Şuşalılar özləri, onlar necə bu şəhəri görmək istəyirlər, çünki bu onların şəhəridir. Yeni məscid haqqında danışan İlham Əliyev deyib ki, tikiləcək kompleksin forması 8 minarələri 11 rəqəminə əks etdirəcək. Bu, Şuşanın 8 noyabrda işğaldan azad edilməsinə və noyabrın 11-ci ay olmasına işarə edəcək. Lakin layihənin hansı memar tərəfindən hazırlandığı açıqlanmır. Memar Yeçin Əliyev də düşünür ki, məscidin layihəsi ilə bağlı müsabiqə keçirilsəydi daha yaxşı olardı. Mən bilmirəm hansı təəssüf ki, yazılmayıb, hansı memar həmin məscidin layihəsini eləyib. Mən istəmirəm bir onun kolleqası kimi ona bir qiymətləndirim. Amma hesab eləyirəm ki, bu barədə hansısa bir müsabiqə keçirilsəydi, şəffaf şəkildə, bilirsiniz, bütün Azərbaycan memarları dəvət olunardı bu müsabiqəyə. Və bilirsiniz, mənə belə gəlir ki, bundan yaxşı, bu layihədən yaxşı ideyalar ortalığa çıxardı. Bəs Şuşadakı təmir bərpa işləri hansı qaydada aparılmalıdır? Yeni tikillər şəhərin görünüşünə nə qədər uyğun olacaq? Memar Elçin Əliyev deyir ki, işğaldan azad edilmiş şəhərlərin bərpasına 3 yanaşma var. Birinci yanaşma şəhərin işğaldan əvvəlki vəziyyətinin birə-bir bərpası, ikinci yanaşma bəzi memarlıq abidələrinin 21-ci əsrə uyğunlaşdırılaraq bərpa edilməsi, üçüncü yanaşma isə dağıntıları bərpa etmədən dağılmış şəhərin üstündə yeni şəhər tikilməsidir. Bu ikinci mən hesab edirəm yanaşma, düzgün yanaşmadır ki, ümumiyyətcə, təbii ki, bəzi memarlıq abidələri biz birə-bir gəlib bərpa eləyək. Məsələn, 14-cü, 15-ci əsrin texnologiyası ilə. Amma ümumiyyətcə götürsək, ayrı memarlıq abidələri biz bərpa eləyək, amma bugünkü texnologiyalardan, bugünkü, məsələn, 21-ci əsrə uyğunlaşdırmaqdan onları bərpa eləmək olar. İşğaldan sonra Bakıda yaşayan Şuşa sakini Rauf Həsənov Şuşanı necə xatırladığı barədə danışır. Deyir ki, Şuşada 17 məhəllə olub, hər məhəllənin özünün məscidi bulağı olub. Rauf Həsənov Şuşanın bərpası barədə isə öz fikirlərini, gözləntilərinin olduğunu deyir. Şuşanın quruculuğunda mən istəyirəm ki, Şuşanın ziyalıları iştirak eləsin, Şuşanın axsaqqalları, onlar da məsləhət alsınlar. Biz ora gedəndə biləcəyik ki, orada məsələn bu yerdə, bu məkanda nə olubdur. Məsələn, orada bizim fikrimiz, bildirməyimiz oradakı inşaatdakılara, işləyənlərə daha kömək olar. Mən Şuşanı belə görmək istəyirdim. Qədim Şuşanı qoruyub saxlamaq, onun qədimliyinə xərər gətirmək şərti ilə onu bərpa eləmək. Və ikinci bir Şuşanı mən orada görmək istəyirəm, müasir Şuşa. Şuşadakı təmir bərpa işləri barədə isə kifayət qədər açıq məlumat yoxdur. Məsələn, nə yeni məscidin tikintisinə ayrılan məbləğ, nə də ki, Şuşadakı digər təmir bərpa işlərinə xərclənən vəsaitin miqdarı açıqlanmır. Şəhərin bərpası ilə bağlı İlham Əliyev Şuşalıların da fikirlərini öyrəniləcəyini desə də, bu prosesin necə baş tutduğu, hansı mexanizmlərin olduğu ictimaiyyətə açıqlanmayıb.